Respublikamızın hər yerində olduğu kimi Samux rayonunda da 5 mart Azərbaycanda bədən tərbiyəsi və idman günü münasibəti ilə tədbir keçirilib. Samux rayon Heydər Əliyev mərkəzində baş tutan tədbirdə bildirilib ki, bugün ölkəmizdə idmanın inkişafı ildən ilə daha geniş vüsət alır. İndi Azərbaycan dünyada güclü idman ölkəsi kimi tanınır. Bu sahədə həyata keçirilən ardıcıl tədbirlər, idmançılara göstərilən diqqət və qayğı, ölkəmizdə ən yüksək standartlara cavab verən idman infrastrukturu qarşıdakı illərdə daha böyük uğurların əldə olunacağına zəmin yaradır. Daha sonra yarışlarda uğur qazanan idmançılar təltif olunublar.